Deməli bu günləri 7-ci surənin, Səd surəsinin 8-ci ayəsini işləyəcək Allahın izni ilə. Deməli 7-ci surənin 8-ci ayəsində Allah nə məlumat verir bizə, nə öyrədir? Oxuyaq öncə ayəni. Allah buyurur ki, o gün çəki haqdır. O gün tərəzi, yəni o gün qiyamət günü çəki, tərəzi haqdır Allah buyurur. Arxasıca da deyir ki, kimin çəkiləri, tərəzisi, çəkiləri ağır gələrsə, onlar əsil nicat tapanlardır. Bu nə deməkdir? Baxın, nəzər salsınız bu ayəyə, görəcəksiniz ki, o gün çəki haqdır və kimin, yəni burada əgər ərəb dilini bilən olsa, dərhal biləcək ki, o gün kimin, hər bir adamı nəzərə tutur ki, tərəziləri, çəkiləri ağır gələrsə, onlar nicat tapanlardır. Yəni ki, bir adam üçün bir tərəzi, bir çəki olmayacaq. Bir neçə, ya birdən daha çox tərəzisi, çəkiləri olacaq. Bu da nə deməkdir? Yəni, məsəl üçün, bizim gözümüzdə, bizim beynimizdə belə bir şey canlana bilər ki, məsəl üçün, biz tərəzi deyəndə dərhal nə ağlımıza gəlir? Məsəl üçün, bir tığ hərfi, neysə belə bir şey, iki dənə yanlarında çaşqası, qabı, bir tərəfinə qoyursan əməlləri, bir tərəfinə qoyursan, məsəl üçün, əməlləri qoyursan, əgər çəkisi ağır gələrsə, xeyir əməlinin çəkisi ağır gələrsə və yaxud pis əməllərin o ağır gələrsə, biz bunu düşünürük. Amma əslində Allah deyir ki, elə deyil. Əslində isə belə deyil. Əslində tam başqa cürdür. Allahın bizə öyrətdiyi kimi, öyrətdiyi. Yəni, öncə gəlin baxaq görək ki, Allah buyurur ki, kimin çəkiləri yüngül o gün çəki, tərəzi haqdır. Niyə Allah Quranda buyurur ki, o gün çəki haqdır? Yəni, çəki haqq olmaya da bilər. Birincisi, haqq sözünün iki mənasını götürsək, bir mənasını götürsək ki, çəki haqdır, yəni ki, çəki olacaq, yəni əməllər çəkiləcək. Heç kim zənn edib düşünməsin ki, mənim etdiyim əməllər sorğu-sual olunmayacaq, çəkilməyəcək, unudulacaq və yaxud sən unutmusansa artıq unudulub gedib deməkdir. Yox. Bu haqdır ki, Allah deyir ki, mən bu çəki olacaq və bu ölçüləcək, ölçülüb biçiləcək və hesabı alınacaq. Bir haqq, yəni inanmalısan ki, bu haqdır, doğrudur. Bir də haqq bu tərəfdən götürməliyik ki, yəni oradakı tərəzi haqq tərəzidir. Oradakı tərəzi, yəni səhv tərəzi deyil. Doğru tərəzi, əsl doğru tərəzi odur. Çünki biz məsəl üçün burada, bu dünyada bildiyimiz ki, çəki ölçdüyümüz ki, bu düzdür, bu səhvdir, bu ədalətlidir, bu ədalətsizdir. Ola bilər ki, biz burada səhv eləyək. Haqdan, haqq olan ölçü ilə ölçməyək. Biz doğru ölçməyək. Məsəl üçün, indi belə bir şey götürək də, məktəbdə, məsəl üçün, uşaqlar oxuyur. Bizdə bir dənə sistem var. Məsəl üçün ki, məktəbdə oxuyurlar, imtahan verirlər, ondan sonra instituta gedirlər, uşaqlar başlayırlar orada imtahan verməyə. Bizdə bir dənə sistem var. Ona sistemdir. O sistemdir ki, sən gərək riyaziyyatdan bal yığasan, fizikadan bal yığasan, ondan sonra tarixdən, coğrafiyadan və digər fənlərdən, hamısından, deyək ki, ingilis dilindən, qeyri şeylər, kimyadan, nə bilim nədən, bütün bunlardan hamısından bal yığasan, ondan sonra əgər balın çatsa, filan deyək ki, yerə, filan fakültəyə, filan istədiyin yerə daxil olursan. Çəkin çatmasa, balın çatmasa, sən demək yığmırsan. Nə olur? Kəsilirsən. İndi bizim ölçümüzlə, biz insanların ölçüsünə götürsək, ölçü belədir. Bu qədər bal yığsan, daxil olacaqsan. Bu qədər bal yığmasan, bitdi. Yox, kəsilirsən. Amma biz də nəzərə almırıq ki, məsəl üçün, belə bir şey götürək də, sinifdə 30 deyək uşaq var. Bu 30 uşağın 30'u da eyni deyil. 30'unun da fərqli missiyası var bu dünyada. Məsəl üçün, bir uşaq gələ bilər, gözəl idmançı ola bilər, bir uşaq gözəl həkim ola bilər, bir uşaq gözəl müəllim ola bilər, digər gözəl mühəndis ola bilər, digər inşaatçı ola bilər. Yəni, hər bir uşaq eyni deyil, eyni xasiyyətdə deyil, eyni düşüncədə deyil, eyni fikirlərdə, xasiyyətdə deyil. Məsəl üçün, adicə hər ailədə hər bir uşağın özünə məxsus, baxmayaraq 2 qardaşdır, 3 qardaşdır, yaxud 2 bacıdır, 3 bacıdır, hərəsinin özünə görə öz xasiyyəti, öz düşüncələri, öz arzuları, öz necə deyim belə, qabiliyyəti var.
Ola bilər ki, sinifdə biri riyaziyyatı zəif bilir, amma tarixdə daha güclü olsun. Coğrafiyada daha güclü olsun. Fizikada amma zəif olsun. Ola bilər ki, digəri fizikada daha güclü olsun. Amma tarixdə zəif olsun. Riyaziyyatda daha güclü olsun, amma coğrafiyadakı şeydə İngilis dilində daha zəif olsun. İndi bunlar bir-birindən uşaqlar, insanlar fərqlidir. İndi biz götürsək, əgər bir tərəfli götürüb, biz məsəl üçün necə ölçürük? Mənə məsəl üçün belə deyirik də, məsəl üçün belə götürsək, lor dilində belə qrup desək, yəni mənə aidliyi yoxdur. Sən bilirsən, bilmirsən, çətindir, yüngüldür. Sən buradan bu balı yığdın, keçmisən, yığmadın, keçməmisən. Vəssalam. İndi təsvir elə ki, elə uşaq var ki, məsəl üçün məktəbdə şeiri qoy qabağına, 2 dəfə kitabın üzünə baxar, şeiri part-part sənə deyər. Dərhal onun əzbərləmə qüvvəsi güclüdür. Uşaq da var ki, riyaziyyatda mükəmməldir, amma gəl o, həmin uşaq, baxıb görürsən ki, riyaziyyatda mükəmməl, fizikada mükəmməl, kimyada mükəmməl olduğuna baxmayaraq 100 dəfə oxuyur o şeiri, bütün gecəni səhərəcən yatmış şeiri oxuyur, yenə lövhəyə çıxır, başlayır müəllim üçün onu danışmağa, o şeiri danışanda başlayır kəkələməyə, başlayır unutmağa, başlayır çaşmağa və deyə bilmir. İndi bu o demək deyil ki, məsələn, uşaq var, rəssamdır, gözünü yumar, götürər əlinə qələmi, bir buradan xət çəkər, bir buradan xət çəkər, bir oradan xət çəkər, bir də baxıb görərsən ki, bir dənə canlı bir şey çıxdı ortaya. Gözəl rəssamdır. Uşaq da var ki, onu rəssamlığa istəyirsən qoy belə. O götürüb o qələmini, karandaşını, ona bir dənə 100 dəfə izah elə ki, bunu belə çək, bunu belə elə, bunu bu cür elə, onu o cür elə, o onu çəkə bilməz. O qabiliyyət, o şey ona Allahdan verilməyib. O başqa bir sahə üçün yaranıb. O başqa bir sahənin adamıdır. Uşaq var, idmançıdır. Uşaqlıqdan görürsən ki, idmana həvəslidir, güləşir, yıxır, dağıdır, daşları götürür, məşq eləyir, güc toplayır, enerjisi çoxdur. Uşaq var görürsən ki, silah götürür, düzəldir, güllə atır, nə bilim, ora yıxılır, bura yıxılır, dava oynayır, mənəm neynir. Demək, bu adam hərbiçidir. Bu uşaq hərbiçidir. Hərbiçi olmalıdır. Bu uşaq idmançı olmalıdır. Bu uşaq, məsələn, adam var görürsən, verirsən ona, kuklanı verirsən, onu sökür, tökür, içini baxır, nə bilim, həkim üçün şeylər alır, salır qulağından, nəfəsini yoxlayır, aynən bir göy iynə vurur ona, mənəm neynir. Bu adam, bu uşaq özünü göstərir ki, bu adam həkimdir. Həkimliyə can atır. Sən götür, hərbiçini, bir uşaq da var ki, çıxır, baxır, gül, çiçək, nə bilim, kəpənək, mənim, nə, belə şeylərlə maraqlıdır ona. O təbiətlə maraqlanır, o başqa bir şeylə. Uşaq var, göyə baxır, göylə, ulduzla, ayla, günəşlə, belə şeylərlə maraqlanır. İndi sən, insan məcbur eləməməlidir ki, yox sən mütləq həkim olmalısan, o maaşı belədir, onun qazancı belədir, sən, nə bilim, hakim olmalısan, sən mənim kim olmalısan, yox. Bu uşağa zülm etməkdir, bu pozmaqdır, yaranışı pozmaq deməkdir. Allah'ın ona verdiği missiyanı üstündən götürüb, onu məcbur eləməkdir ki, sən bilmədiyin, sevmədiyin bir işin dalıcan, arxasıcan getməlisən deməkdir. Hansı ki, belə olmamalıdır. İnsan öz sevdiyi, bacardığı bir işin dalıcan getməlidir və həmin o işdə onda alınacaq. Amma belə alınmayacaq. Sən ömür boyu qandan qorxan bir uşağa götürdüyünə ki, sən xirurq olmalısan, uşaq kəsməlisən, əməliyyat eləməlisən, o orada qanı görən kimi ürəyə gedib yıxılacaq. Yaxud onu götür, elə bir sakit adama apar qoy idmana. Ya müharib şey elə onu, hərbiçi elə. Yəni hər bir adamın öz sahəsi var. Ona görə də əgər sən imtahanda, biz imtahanda nə edirik? Deyə belə bir sistem var ki, yox bunu balı yığdın, keçmirsən, balı yığmadın, keçməyəcəksən. Amma Allah elə demir. Allah məsəl üçün bir uşağım mənim gedər, məsəl üçün əlləşər, vuruşar, çalışar, vuruşar. Bir oğlum məsəl üçün götürər, bir üzünə belə baxar, gedər imtahandan 5 alar. Həmin imtahanı, həmin fənni məsəl üçün, bu uşaq, o digər oğlum görərsən ki, zəifdir. O bir dəfə üzündən baxdı, bu isə səhərdən axşamacan oturdu, işığını yandırdı, oxudu, aylardır, illərdir, gecələr yatmadı, əmək sərf elədi, yemədi, içmədi, yatmadı, stres, qorxu, həyəcan, getdi oradan, məsəl üçün, zırmaq deyək ki, ya 3 aldı, ya 4 aldı. Sən də nə edirsən? Bir ata olaraq, valideyn olaraq deyirsən ki, oğlum, onu sakitləşdirirsən ki, mən sənə başa düşürəm, sən çox əmək sərf elədin, halal olsun sənə, bu sənin əməyin var burada. Da onu elə qiymətləndirmirsən ki, sən gör nə elədin, qiymət ala bilmədin, falan kesin uşağı aldı, falan kesin balası belə oldu, falan kesin balası instituta girdi, mən belə elədi, falan elədi. Sənsə əfəlsən, sən ağılsızsan, cahilsən, bacarığın yoxdur, da onu psixolojiyi sındırıb əzmək olmaz. Bu düzgün deyil, bu doğru deyil, bu ədalətsizlik və zülm etməkdir uşağa. Ona görə də əgər biz bunu nəzərə alırıqsa, mərhəmətli olaraq biz ataya, valideyn, ana ki, oğluna hamar-tumar çəkir, sakitləşdirirsə onu ki, oğlum narahat olmasan, biz bilirik sən nə qədər əziyyət çəkdin. İndi sən bunu da yığdınsa, bunu da elədinsə, bu da böyük bir şeydir. Deyib onu sakitləşdirib, ona təsəlli verirsən, indi sən gör ki, sənin hər bir əməyin ki var, Allah sənə onu az verib, digərinə çox verib. O az verilən
Əgər əməyini çox qoyursa, onun çəkisi daha çox olacaq. Onun çəkisi heç o digərindən daha az olmayacaq. Həmin o əməyini, həmin o əziyyəti, həmin o sıxıntını, qorxunu, stresi hamısını Allah ölçəcək. Yəni sadəcə olaraq mən bilmirəm, yox, sən nə yığmısan elə odur. Eləyəydin, bacaraydın, belə bir şey yoxdur. Çünki bizim Allah, bizim oradakı qiyamət günündə, Allahın dediyi qiyamət günündəki hesab, kitab, tərəzi bu cür ölçəcək. Məsəl üçün, baxırıq ki, dükanda indi müasir tərəzi, əvvəlki tərəzilər nə idi? 2 dənə idi, birini bunu qoyurdun, birini daş çəkini qoyurdun və ondan bilirdin düz gələndə. İndi amma elə deyil, yox. İndi tərəzinin üstünə qoyursan, məsəl üçün bir tərəfində yazılır ki, qiyməti neçədir? Bunun qiyməti nədir? İndi bunu qoyur, sonra çəkisi göstərir ki, nə qədərdir çəkisi. Ondan sonra da göstərir neyini? Ondan da sonra göstərir ki, ümumi nə qədər gəldi. İndi siz təsvir edin ki, orada nə qədər pəncərələr olacaq ki, bunun əsr dəyəri nə idi, sənin əməyin nə idi, sənin ona stresin nə qədər getdi, sənin ona əziyyətin nə qədər getdi, sən nə qədər ona məsuliyyətlə yanaşdın. Bütün bunların hamısı bərabər çəkiləndən sonra əsl haqq, əsl ədalət tərəzi onda olacaq. Ona görə də biz, məsəl üçün, bir adam var, zəngindir, dövlətli, varlıdır, verə bilər 10 dənə yetimi gedirdə bilər. Onda deyək ki, sağında yazıldı. Bir kasıbdır, onun pulu olsa, bəlkə vallahi ondan daha çox o yetimə yesirə əl tutar, daha çox xeyir əməl işlər görər. Amma ki, onda həmin o pul yoxdur deyə, o onu eləyə bilmir. Və sən dərhal onu desən ki, sən yoxdur, eləməmsən, neyini olaydı eləyir. Demək, sənə qismət olmayıb, belə bir söz atırlar. Qismət yox, bu qismətlə əlaqəli deyil. Bu sadəcə o ilə əlaqəlidir ki, bu adam bunu Allah buna veribsə, bundan sərf eləyibsə, bir burada niyyət də nəzərə alınır. Niyyət də burada hesaba kitaba alınacaq. Sadəcə olaraq mən elə eləmişəm vəssalam qutardı getdi. Elə deyil. Sən eləmişsən vəssalam deyil. İndi burada şey də nəzərə alınacaq. Sən istəyin, niyyətin, fikirlərin, düşüncələrin, bunlar hamısı nəzərə alınacaq. O İncildə necə yazılır? İsa Peyğəmbər oturur şagirdləri yanında. Baxırlar, görürlər, o zəkat qutusuna gətirirlər, pul qoyurlar. Pul qoyanda görür ki, bir qadın gəlir, kasıb bir qadın didilmiş əynində paltarı ilə gəlir, kasıb bir neçə dirhəm pul atır o qutunun içinə. Biri gəlir bizim pulla deyir, biri 3000 atır, biri 5000 atır, biri 10.000 atır, biri mənim nə qədər atır. O isə öz, yəni ki, nə axırıncı dirhəmi qalmışdırsa 5-6 dənə ona atır, çıxır gedir. İsa Peyğəmbər soruşur ki, bilirsiniz buradan kim ən çox atdı? Hamısı qayıdır deyir ki, filan kəs. İsa Peyğəmbər deyir, yox, o qadın ən çox atdı. O öz gücünə görə onu atdı. Yəni ki, öz gücünə görə nə? Axırıncı olan dirhəmini də, pulunu da hamısını atdı ora. Amma o 3000 atanın 300.000 zapası var. Oradan 3000 heç nədir, köpük quruş da onun üçün atır ora. Və zapasında var. Amma bu qadın ən əlində nə vardı onu atdı. Ona görə ən çox hesablanan, ən çox atan bu olacaq. Bu hesablanacaq o çəkidə. Digəri deyil. İndi Allah yəni bu şəkildə Allahın izni ilə nə gözəl ki Allahın tərəzisi var və heç nə gizli qalmayacaq. Kim nə deyibsə, nə eləyibsə, nə hərəkət eləyibsə, nə cür cümlələr qurubsa, xeyir görsən, ola bilər xeyir görsənsin, amma axirətdə görərsən ki, vay, biabır gündə olar. Daha da betər günə düşər. Amma kim pis görsənən o ki var, pis görsənən və səhv görsənən, ola bilsin ki, axirətdə düz çıxsın. Odur ki, Allah bizi çağırır nəyə? Allah bizi çağırır ki, o gün çəki haqdır, yəni haqq olan əsl düz tərəzi çəkən o tərəzi olacaq. Sizin düşündüyünüz tərzdə çəkilməyəcək. Kimin çəkiləri ağır gələrsə, onlar nicat tapanlardır. Demək, Allah orada bütün şeyləri nəzərə alacaq. Sadəcə sənin indiki ağlınla düşündüyün yox. Olacaq ancaq Allahın elmi ilə, Allahın ədaləti ilə, Allahın hikməti ilə o tərəzi qurulacaq. Və Allah sənin mərhəmətini çəkəcək, sənin ədalətini çəkəcək, sənin sonra haqq olan tərəfi çəkəcək, əziyyətini çəkəcək, sənin qeyrətini, namusunu, bütün bunların hamısını çəkəcək. Yoxsa sadəcə olaraq görsənən tərəf deyil, içində olan tərəflər də çəkiləcək. Odur ki, tərəzi deyəndə hər bir şeyə nəzər salmaq lazımdır, hər bir detalı nəzərə almaq lazımdır və ehtiyatlı olmaq lazımdır. Heç kim düşünməsin ki, mənim zahirən əməlim gözəl görsənirsə, çıxım özümü elə göstərim ki, qıraqdan baxan üçün ki, bu Allahın elçisidir, Peyğəmbərdir, mələkdir. Amma içində elə bir çirkablar, elə bir xəstəlik var ki, o axirətdə tərəzidə üzü çıxanda bərbad olacaq.